Instagramda takipçi hiləsi. Dostlar, hiləsiz bir şəkildə, tamamilə şifrəsiz, güvənilir olaraq hesablarınıza takipçi göndərə bilərsiniz. Bunlar hər biri gerçək takipçidir. Yəni sizin hesabınız reklam olaraq verilir. Instagramda hər kəsin qabağına çıxır və takipçiləriniz bu şəkildə yüksəlir. İndi isə gəlin sizə çox sadə bir addımla takipçi sayınızı 5 dəqiqədə necə yüksəldə bilərsiniz göstərim. Videonu sona qədər izləyin. Eyni zamanda videonu bəyənib kanala abunə olsanız mənə dəstək ola bilərsiniz. İndidən hər kəsə təşəkkür edirəm. İndi isə gəlin görək necə etmək lazımdır. Dostlar, ilk öncə Google-a gəlirsiniz. Takipçi.com yazırsınız. Yaşıl rəngli loqolu saytdır. B hərfi ilə yazmağa diqqətli olun, dostlar. Bu sayta daxil oldunuz. Gördüyünüz kimi Azərbaycan saytıdır. Uzun zamandır mən də istifadə edirəm. Sizlərə də tövsiyə edirəm. Instagram paketlərinə daxil olub buradan Instagram takipçi satın al yerinə daxil olursunuz. Diqqət, dostlar, heç bir yerə şifrə daxil etməyinizə ehtiyac yoxdur. Sadəcə Instagram istifadəçi adınızla əməliyyat həyata keçirilir. İstədiyiniz istifadəçi adınızı buraya yazıb, göndər düyməsinə basaraq istədiyiniz paketi seçərək hesablarınıza takipçi göndərə bilərsiniz.